FIFA 17 qadınlar arası dünya çempionatı Azərbaycan 2012-nin açılışına 2 gün qalıb. Qadınlardan ibarət 17 Almanya milli komandası da artıq Azərbaycandadır. Onları Heydər Əliyev adına Beynəlxalq Hava Limanında FIFA 17 qadınlar arası dünya çempionatı Azərbaycan 2012-nin rəsmi maskotu Top-Top Qız qarşılayıb. Top-Top Qız bu dəfə də qonaqlara gül buketləri təqdim edib. Daha sonra qrup şəkli çəkdirən futbol üzrə o 17 qadınlardan ibarət Almanya milli komandasının oyunçuları və nümayəndə heyəti kiçik fotosessiyanın ardından qalacaqları otelə yola düşüblər.